son vaxtlar tolerantlıq nümunəsi adını kazanan Azərbaycan həm də bu ənənəsini yaymaq qərarına gəlib. Bakıda tolerantlıq mövzusu ətrafında 100-dən çox din xadiminin toplaşmasını bu cür qələmə vermək olar. Din xadimlərinin hamısının dünyada münaqişələrin həllində dindən istifadə edilməsi ilə baxışları üst-üstə düşüb. Təfərrüatı ilə Aytən Abdulova. Paytaxt Bakı bugün dini tolerantlığın möhkəmləndirilməsinə həsr olunan beynəlxalq konferansa ev sahibliyi edib. 11 ölkəni təmsil edən 100-dən çox nümayəndəni bir araya gətirən səbəb dünyada gedən münaqişələrin çözülməsi üçün tolerantlığı təbliğ etməkdir. Azərbaycan və ATƏT-in birgə təşkilatçılığı ilə keçirilən konferansda demokratik cəmiyyətlərdə dinlərarası diyaloqun rolu və qloballaşan dünyada dini radikallaşmaya yaranan meyllər müzakirə olundu. Müxtəlif təriqətlərin nümayəndələri çıxışlarında dedilər ki, heç bir din müharibəni, insanlara əzab verilməsini və öldürülməsini təbliğ etmir. Siyasi maraqlarını həyata keçirmək istəyənlər dindən istifadə edir. Müxtəlif mədəniyyətlərin bir arada olması bizim o bir olan yaradanlıq sözünü içərdik. Bu təqdirə layiqdir və biz din xadimləri bu həqiqəti sizlərə çatdırmağa borcluyuz. 575-dən çox dini cümanın mövcud olduğu Azərbaycanda dini məzhəb ayrı seçkiliyinə yol verilmir və dini müxtəliflik ölkəmizin milli sərvəti kimi qiymətləndirilir. Biz bu konferansın keçirilməsi üçün Bakını seçməklə ən uyğun məkanı təyin etmişik. Çünki çox dövlətlər tolerantlıqdan danışır, amma Azərbaycanda bundan danışmırlar. Tolerantlığa əməl edib bütün dinlərə hörmətlə yanaşırlar. Azərbaycanda bütün dini təriqətlərin nümayəndələrinə azadlıq verilib. Azərbaycan xalqının özü, hökuməti, Azərbaycan prezidenti müxtəlif dinlərə hörmətlə yanaşdığı ən yaxşı nümunə kimi göstərmək olar. Din adamları dünyada gedən siyasi münaqişələrin həlli yollarının tapılması üçün tolerantlığın ATƏT məkanında təbliği və təşviqinə böyük ehtiyac duyur. Tolerantlığın möhkəmləndirilməsinə həsr olunan bu konferansda məhz bu məqsədə xidmət edir. Biz Azərbaycanın modeli, Azərbaycanın nümunəsi çərçivəsində tolerantlığın və multikulturalizmin yüksək səviyyədə olduğunu nümayiş etdirir. Konferans öz işini sabah da davam etdirəcək.